buradan mənim həssas nöqtəmə toxunarsansa, mütləq aidiyyatı qurum qarşısında cavab verərsən. O sadəcə mənim deyil, bütün Azərbaycan xalqının. Mən əbəs yerə bu sualı vermədim, kimə borcluyuq bu günləri? O bütün Azərbaycan xalqının ən müqəddəs yeridir. O bütün Azərbaycan xalqının ən həssas yeridir. Əli öpülən şəhid anası, şəhid atası, biz onlara baş tacı deyib, başımız üstə yeriniz var dediyiniz halda kimsə nə mənim çalışdığım kanaldan, nə də ümumiyyətlə media adından sui-istifadə edə bilməz. O deyirlər, betərin betəri var, haramın haramı var. İnsana haram xoş olar. Dünən efir gedən zaman Xəzər televiziyasına bir şəhid atası yaxınlaşır. Təəssüf ki, mən bu zaman efirdə oluram, canlı yayımda və mənim ondan görüş imkanım olmur. Əməkdaşlarımız sonra mənə dərhal bir məlumat verirlər və bugün mütləq bununla efiri başlamalıyam deyə qərara gəlirik. Çünki buradan bütün şəhid ailələrinə müraciətimiz olacaq. Amma bundan öncə söhbət nədən gedir, kimdən gedir, məlumat vermək istəyirəm. İstəyirəm ki, mənim Harun qardaşımın fotolarını ilk olaraq ekrana gətirəsiz. Onun əziz xatirəsi və onun simasında bütün şəhid qardaşlarımızın əziz xatirəsini dərin ehtiramla yad edək. Harunu tanımayan yoxdur, adı dillər əzbəri, dastana dönüşmüş. O Harun ki, düşmən onun cüssəsindən, onun addımından, onun adından lərziyə gəlirdi. Bax, bu İgid oğlun, xüsusi təyinatlı qüvvələrin baş leytinantı olan şəhid Alqayev Harun Məmməd oğlunun. Allah bir daha bütün şəhidlərimizə rəhmət etsin deyirik, yeri cənnət qardaşlar, bugünümüzü borclu olduğumuz qardaşlar. Və nə dedim? Dedim ki, Məhəmməd oğlu, Harun Məhəmməd oğlu. Dünən Məhəmməd dayı studiyamıza yaxınlaşır və deyir ki, axı, gəldiz, çəkdiz. Axı, bunun müqabilində bizdən bir şey də istəndi. Bəs niyə efirə vermirsiniz? Allah, nə gəlmək, nə çəkmək. Bəli, biz gedirik də, çəkirik də. Amma bu qapıdan xəbərimiz yox. Biz bu qapını döyməmişik. Biz Məhəmməd dayıla tədbirlərdə görüşmüşük. Biz nəyi çəkdik vermədi? Belə bir şey mümkünmü? Deyil. Hətta nəyinsə müqabilində bu absurddur. Özü danışsın ətraflı. Mən istəyirəm Məhəmməd dayı özü məlumat versin. Və özü də buradan səslənsin bəzi şəhid ailələrinə. Biz də səslənəcəyik. Əzizlərim, mən sizdən çox xahiş edirəm. Çox xahiş edirəm. Bax, yenə deyirəm. Mən sizə Xəzərin ekranına müraciət edirəm. Amma digər televiziyalar, digər sosial media, digər ümumiyyətlə bütün media nümayəndələri bu hallardan xəbərdar olmurlar bəzən. Bizim adımızdan dələduzluq hallarında istifadə olunur. Hələ məni tanıyırsınız. Mən sizi nə qədər sevirəm, mən sizin qarşınızda nə qədər baş əyirəm. Əlbəttə, hər kəs, Məhəmməd dayının da həmçinin bağlantımız hazırdır. İstəyirəm Məhəmməd dayı özü başına gələnlərdən xəbər versin. Məhəmməd dayı, salam, atam, Allah sizə ömür, şəhidlərimizə rəhmət etsin. Sizə ömür versin, səbir versin. Mənim necəsiniz, yaxşısınız mə? Sağ ol, atam, yaxşıyam, sizi gördüm, lap yaxşı oldum. Amma bəzi məqamlar var ki, biraz üzür bizi. Bax, nə gəldi başınıza, istəyirəm siz danışasınız, insanlar da hali olsun, digər şəhid ailələri də. Lalə xanım, mən öncə onu demək istəyirəm ki, mənim oğlum şəhid olan vaxtı siz də paylaşmışsınız. Mənim oğlum kəşfiyyəsi olub. Əlbəttə, atam, mən borcumdayım. Ermənistan tərəfdən axtarışda olan kəşfiyyatçıdır. Mənim oğlum kitab təqdimatı oldu. Oğlumun adında kitab var. O təqdimatı apardı biz Zülfiyyə adında xanım. Mən orada onu tanımışam. Üstəm bir müddət bu bayram vaxtlarında istədi ki, o bizdən 300 manat da pul istədi. Yəni, Lalə Azad Tarzın dediyi verilişinə sizi çıxardacaq canlı. Yəni, biz də yığışdıq, ailəli zaddı, bütün uşaqdı, nə bilim mən, gəlindi, hamı getdik, qaynımın önündə qaldıq. Ora gəldi xanım. 300 manatı da bizə keçirdirifdi o. Yəni, veriliş qabağa gedincə, verilişə görə keçirilməlidir bu. Keçirmişik. Nəzə?
Deməli, bunun hərbiçi dostlarını da, hərbidə olanları, iş yoldaşlarını da, hansı ki o komandiri olubdu, sonra xüsusi təyinatlara gedəndə orada xüsusi təyinatların, bunun bak döyüş olan vaxtı yanında olan yoldaşını da çağırmışıq, eləmişik, məlumat vermişik ki, falan vaxtı verilişe çıkırıq. Bir gün anlattı, iki gün anlattı, gün be gün anlattı bizi. Axırda biz bundan biz şüphelendik bunun deyilişindən. Geldi bizden medallarımızı götürdü, oğlanın medallarını götürdü, şəklini götürdü, büyük bir şəkil. Ve bu orada düzeliş edilir. Birinci bizi yönetti bu güya olasıdır, Azər Nəşriyyatda sonra size verilmesidir, Azər TV'de verilmesidir. Cürbəcür bəhanələrlə. Axırda biz bundan şübhələndik. Hələ qoyurdu bunu, bu məsələni qoyurdu sabaha. Axırda ben, indi mən qaynımın önündə nə qədərən qalım? Yoldaşım da işləyir, ben de işdə olan adamam. Axırda bezdik bunun əlindən. Bundan şübhələndik ve Xəzər TV'ye geldik ve dedik ki, belədir de məsələ. Orada dediler, kardeş, belə adam biz tanımırıq, belə bizim işçimiz, jurnalistimiz yoxdur bizim. Bəli, yoxdur. Biz de kalmışız kaş var. Bu sonra zəng elədi, qaynımın yoldaşı ona zəng elədi. Dedi ki, mən orada işləyən bir qadınla, yəni Əlbirəm, o bu verilişi o təşkil edir. Adı nədir? Onu axtardıq, elədi. Adını soruşduq, dedi Gülnara. Orada işləyənlər dedi, kardeş, burada Gülnara adında heç bir kəsində jurnalist var. Xeyr, yoxdur Xəzər Nə TV'de mətbuat belə bir əməkdaş, bəli. Belə işler geldi başımıza bizim. Daha biz de ahire çıkıp geldik eve. Belə oldu mesela. Atam, mən sizi bura inşallah bizim şəhidlərimizə həsr etdiyimiz xüsusi buraxılışlarımız olur. Bu xüsusi buraxılışın birini inşallah Haruna təşkil edəcəyimə söz verirəm. Ailə üzvlərinizlə birlikdə bizim Xəzərin qonağı olacaqsınız. Bax bu studiyada. Çünki biz istəyirik ki, bütün dünya görsün ki, Azərbaycanın necə igid oğulları var və bu qələbə elə belə qazanılmayıb. Şəhidlərimizin qanı bahasına qazanılıb. Sizinlə mütləq görüşəcəyik və mən sizə söz verirəm ki, bu dələduzlar hər kimdirsə qanun qarşısında cavab verəcəklər. Çünki yenə deyirəm, mənim şəxsimə dəfələrlə bu kimi hallar heç mən fikir də verməmişəm. Amma bir şəhid ailəsini adam nə deyir? Deyir ki, bütün qohum-əqraba yığışdıq. Əsgər dostları gəldi, medallarını bizdən götürdü. Bu bilirsinizmi nə qədər mənəvi zərbədir? Çox böyük mənəvi zərbədir. Və mən söz verirəm ki, o adam qanun qarşısında cavab verəcək. Zülfiyə olmur, kim olur olsun. Mütləq qanun qarşısında cavab verəcək. Və biz də çalışarıq ki, o yaraları, yenə deyirəm, özüm sizi şəxsən dəvət edib burada qarşılayacağam və bir buraxılışımızı xüsusi olaraq Harun qardaşımızın əziz xatirəsinə ayıracağıq. Əllərinizdən öpürəm. Anama da çoxlu salamlarımı çatdırın. Allah cəmi şəhidlərimizə rəhmət etsin. Minnətdaram. Sağ Və olasınız buradan var. Çox sağ ol atam. Və buradan bir daha bütün şəhid ailələrinə üzümü tutaraq demək istəyirəm ki, mən Lalə qızınız, Xəzər televiziyamız hər zaman qapı pəncərə sizin üzünüzə açıqdır deyirik. Qapılarımız bax taybatay. Yaxınlaşın, gəlin. Nə probleminiz varsa çözə biləriksə, yəni biz bu gücdəyiksə, bunu mütləq ki edərik. Heç düşünmədən. Təbii ki, bəzən olur ki, bizə yaxınlaşırlar elə bir problemlə ki, biz onu çözə bilmirik. Torpaqdır, evdir və s. problemlər. Bunda bizim gücümüz aciz qalır, amma yenə də hansısa bir aidiyyatı orqana yönləndirməyə, ən doğru yolu nədir deyə bu, belə deyim də, məsləhətləşmələri onlarla aparırıq. Amma gücümüz də çatırsa baş üstə deyirik və dərhal da bu məsələni həll edirik.